Görün ne diyor İbn Teymiye. İbn Teymiye Mecmu'ul Fetava kitabı 4. cilt sayfa 496. Ali İbn Ebu Talib'in Ehli Beyt'ten olmasına gelince, bu Müslümanlar arasında fikir ayrılığı olmayan meselelerdendi. Ve bu Müslümanlar arasında delil getirmeye ihtiyaç duyulmasından daha meşhurdu. İndi mən burada kimin şahitliyini təqdim edirəm? Deməli, xəlifələrin birincisi, hansı ki Allah Resulundan sonra dini ondan əxs etmək lazımdır, kimdir o? Bunu açıq şəkildə kim bildirir? İbn Teymiyyə. Bəli, kimsə deyə bilər ki, bu tək ona aid deyil, bunun bəhsi ayrıdır. Lakin biz hal-hazırda müsəlmanların icma etdiyi məsələdən danışırıq. Bəlkə o, Əhl-i Beytin ən fəzilətlisidir. Habelə Peyğəmbərdən sonra Bəni Haşimin ən fəzilətlisidir. Peyğəmbər tərəfindən sabit olmuşdur ki, o əlini, Fatiməni, Həsəni və Hüseyni öz əbasının altına salmışdır. Sonra isə, İlahi, bunlar mənim Əhl-i Beytimdir, sən onlardan hər bir çirkinliyi apar və onları tərtəmiz pak elə, demişdir. Deməli, Tətir ayəsi ilə sabit olan hər bir məqamlar Əliyə də aiddir. İndi ola bilər ki, məsumluğu qəbul eləməsin və tənqid etsin. Deyə bilər ki, məsumluqla əlaqəsi yoxdur. Yaxşı, bəs bu məziyyət və özəllikdir, yoxsa yox? Ayə rədd etməni yox, möhtərəm tutmanı bildirir. Olduqca gözəl. Deməli, sübut oldu ki, Əli bu ayənin möhtərəm və kəramətli saydığı şəxslərdəndir. Elə bu qədəri mənə bəs edir. Çünki sizə dünənlərdə dedim ki, mənim sübut etməyə çalışdığım şey budur ki, deyirlər ki, niyə əsasən deyirsən, Əlidir başqası deyil. Bu xüsusilik və məhdudiyyətin axı niyə əsasən deyirsiniz? Cavabımız, dəlilimiz budur, özdə sizin kitablarınızdan. Mən indi ondan danışmıram ki, o məsumdur yoxsa... Məsum deyil. Əməli salih alimlərdəndir yoxsa yox? Əsla, əsla. Mən deyirəm ki, din Allah Rəsulundan sonra Peyğəmbər deyib ki, cəmaat mənim barədə ixtilafa düşsə, siz kimə müraciət etməlisiniz? Əliyə, vəssalam, şut, tamam, vəssalam. Mənə görə şiəlik budur. Allah haqqı heç bir şeydə əlavə eləmirəm. Budur, bax bu. Mənə görə şiəliyin xüsusiyyəti bax budur. Deyərsiz, bəs 11 imam onun bəhsi sonra gələcək. 12-ci imamın həyatda olması bəhsi sonra gələcək. Əsas qapı şiəliyə hansı qapıdan daxil olmaq lazımdır? İnsanlar Peyğəmbərdən sonra fikir ayrılığına düşərsə, özcə elə bir ixtilafa düşüblər ki, onların arasında La ilahə illallahın ləfsindən başqa bir şey qalmayıb. Yadınıza gələr, Əllamə Təbətəbayinin Əl-Mizanının əvvəlində bu barədə oxuduq. Deyib ki, insanlar hər bir şeydə fikir ayrılığına düşüblər. O həddə qədər ki, onların icma etdiyi yeganə şey nədir? Yox, la ilahe illallahın ləfsidir. Bəs mənası nədir? 25 dənə rəy var, vəssalam. İndi əgər soruşaq ki, tövhid nədir? Arifin tövhidi bir cürdür, sufinin tövhidi bir cürdür, mütəkəllim ki, bir cürdür, əxbarın ki, ayrı şəkildədir, filosofun ki, ayrı. Hamısı tövhiddir, hamısı. Yaxşı, bəs kimdən götürməliyik? Ona görə mən deyirdim ki, Əli episentr olarsa, mötəbər yollarla mötəbər rəvayətlər mövcuddur ki, Əhməd ibn Həmbəlin müsnədi olsun ya Səhih-i Buxari, niyə həqiqət üzə çıxmır? Bilmirəm, aydındır yoxsa yox. Mübahisəli məsələdir. Xeyr, yalnız və yalnız gerçəkliyin bəyanıdır. Hətta və hətta onlar tərəfindən sadir olanlar bizdəkilərdən daha arxayınlıq gətirir. Çünki orada yalan söylənməsi ehtimal var. Xeyr, yoxdur. Xüsusilə də bu barədə İbn Teymiyyə kimi adamların dedikləri. İttiham olunub, ən azı ittiham olunub. Onların sözüdür ki, ittiham olunub, bunu mən demirəm. Mən yox, özləri deyirlər ki, Əmir Əl-Möminə qarşı müşkül olub. Onun barədə nəql olunan fəzilətlərə dözüm olmayıb bu adamın. Buna baxmayaraq deyir ki, Əli ibn Əbu Talib üçün dəlil gətirməyə ehtiyac var, yoxsa yoxdur. Siz Allah, onun üzərində icma vardır. Deməli, bu məsələ mötəbərdir, açıq aydındır və üzərində yekdil fikir olan məsələdir.